Dikkat! Danışır Liseyi Radyo Bakıra. Bugün fevralın 8'i, 2011. Perşembe akşamı. Aziz dinleyiciler, sizin Maraş Dünyanın rubrikası efirdedir. İnsan yumurtalarını toprakta bastı. Zebraların zolakları, insan parmaklarının izi kadar unikaldır. Mingəçevir şəhər texniki humanitar liseyi 1992-ci ildə yaradılmış 15 nömrəli orta məktəbin varisidir. 15 nömrəli orta məktəb 1992-ci ildə 10 nömrəli orta məktəbin iki binasının, yardımcı binasının bölünməsi ilə əmələ gəlmiş bir təhsil ocağı idi. Və 15 illik fəaliyyəti dövründə 2008-ci ilə qədər Mingəçevir şəhər 15 nömrəli orta məktəb istər təlim-tərbiyə sahəsində, istər tərbiyəvi işlər sahəsində, Respublika təhsilində, Mingəçevir təhsilində öz sözünü layiqincə demişdir. Bu dövrlər ərzində məktəb sadəcə olaraq bir faktdan onu qeyd edim ki, ilk dövrdə 1992-ci ildə əgər məktəbin 29 sinif kontingenti var idisa, 2008-ci ildə məktəbin 44 sinif kontingenti vardı. Şagirdlərin sayı 600 nəfərdən 900 nəfərə qədər yüksəlmişdir. Bu dövrlərdə məktəbin bir sıra uğurları olmuşdur. Məktəbdə bir sıra pilot layihələrin tətbiq olunması, Respublika olimpiadalarında, müsabiqələrində şagirdlərimizin uğurlu nailiyyətləri, eyni zamanda məktəbin 2007-ci ildə ən yüksək reytingə malik 20 məktəb sırasında olması həm şəhər rəhbərliyinin, həm də təhsil nazirliyinin diqqətindən yayınmamış və 2008-ci ildə Mingəçevir şəhər Ruslan Muradov adına 15 nömrəli orta məktəb Təhsil Naziri Müslim Mərdanovun sərəncamı ilə 18 mart 347 nömrəli sərəncamı ilə texniki humanitar liseyə çevrilmişdir. Bildiyimiz kimi ölkə rəhbərliyi təhsilə diqqət və qayğısı bu danılmaz bir faktdır və bununla əlaqədar olaraq Respublikanın bütün bölgələrində yeni məktəb binalarının tikintisi və əsaslı formada təmir olunması eyni zamanda Mingəçevirdən də yan keçməmişdir. Və bugünkü bu möhtəşəm binanın tikilməsində sözsüz ki, xüsusi əməyi olan Heydər Əliyev Fondunun təşəbbüsü ilə tikilmiş bu tədris binası məhz bizlərə, Mingəçevir Şəhər Texniki Humanitar Liseyin pedaqoji kollektivinə necə deyilir, qarşısına qoyulmuş ən mühüm vəzifələrdən biri kimidir. Keçid dövründə geridə qoymuş inkişafının keyfiyyətcə yeni bir mərhələsinə adlamış müstəqil Azərbaycan Respublikası üçün təhsə mikroiqtisadi göstəricilərlə deyil, eyni zamanda təhsil, mədəniyyət, səhiyyə, idman və digər sahələrdə əldə olmuş uğurlarla da yadda qalılmışdır. Və eyni zamanda bütün bu uğurların əldə olunmasında neft gəlirlərinin Azərbaycanda güclü insan kapitalına çevrilməsini mühüm bir məqsəd kimi qarşıya qoyan və bu istiqamətdə məqsəd yönlü iş aparan Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev bir sıra əmr və sərəncamlarında, fərmanlarında təhsil sisteminin inkişafı məqsədilə bir sıra addımlar atılmışdır. Və sözsüz ki, maddi sərvətlərin insan kapitalına çevrilməsində təhsilin rolu danılmazdır.
təhsil sistemində bugün bir sıra işlər aparılır. Yeni-yeni məktəb binalarının tikilməsi, pulsuz dərsliklərin paylanması, verilməsi, informasiya və kommunikasiya texnologiyalarından geniş istifadə, yeni qiymətləndirmə sisteminin tətbiq olunması, buraxılış imtahanlarının mərkəzləşdirilmiş formada aparılması və s. bu kimi addımlar təhsil sistemində aparılan yeni işlərdən biridir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 21 avqust 2004-cü il tarixli 355 nömrəli sərəncamı ilə Azərbaycan Respublikasının ümumi təhsil məktəblərində informasiya və kommunikasiya texnologiyalarının təminatı proqramı qəbul olunmuşdur və bu proqrama uyğun olaraq Respublikanın bütün ümumi təhsil məktəbi yeni müasir tələblərə cavab verən informasiya və kommunikasiya texnologiyaları təmin olunmuşdur. Və bundan sonra cənab prezidentin 10 iyun 2008-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikasında təhsil sisteminin informasiyalaşdırılması üzrə dövlət proqramı qəbul olunmuşdur ki, və bu proqramın da başlıca məqsədi məhz təhsilin bütün pillələrində müasir informasiya və kommunikasiya texnologiyalarının səmərəli tətbiqi və istifadəsidir. Bu baxımdan liseyimizdə artıq da istifadəyə verilmiş Texniki Humanitar Liseydə öz necə deyirlər, müasir laboratoriyaları, müasir kompüter otaqları, müasir formatdakı avadanlıqları ilə necə deyirlər, şəhərin digər məktəblərində arasında seçilir. Mingəşehir Texniki Humanitar Liseyinin düşünürəm ki, nəinki Mingəşehir təhsilində, eyni zamanda da Respublika təhsilində öz dəsti xətti var, əldə etdiyi nailiyyətlər də çoxdur. Azərbaycan Müəllimlər İnstitutu Mingəşehir filialı ilə Texniki Humanitar Liseyi bağlayan bir çox bağlar var. Bunlardan ən əsası odur ki, biz bu liseyin maddi-texniki bazasının güclü olmasını, kadr potensialının güclü olmasını, burada dərslərin müasir tələblərə uyğun keçirilməsini nəzərə alaraq, məhz bu əlavə bildiyiniz kimi Müəllimlər İnstitutu Mingəçevir filialı düz 7 rayondan gələn və rayon şəhər təhsil şöbələrinin pedaqoji kadrlarının ixtisas artırma əlavə təhsili ilə də məşğul olur və bu ixtisas artırma kurslarının müəllimləri bu təcrübə dərslərini, təcrübələrini praktika deyərdikdə təcrübələrini məhz bu bir neçə məktəbin onlardan da biri də ki, Texniki Humanitar Liseydir ki, bu məktəbin də bazasında keçirlər. Eyni zamanda bizim Müəllimlər İnstitutu Mingəçevir filialında bakalavr kadr hazırlığından da məşğul oluruq və bu kadr hazırlığı zamanı onların da aktiv və praktik aktiv və passiv praktikalarını, təcrübələrini də məhz Mingəçevir məktəblərinin bazasında onlar o məktəblərdən biri də deməli Texniki Humanitar Liseydir. Liseyimizdə fəaliyyət göstərən laboratoriyalarda orada əldə olunan avadanlıqlardan yalnız bizim məqsədimizin liseyimizin pedagoji kollektivi deyil, eyni zamanda digər ümumi təhsil məktəblərinin pedagoji kollektivi də yaxından istifadə edirlər. Belə ki, biz mütəmadi olaraq
Mingəçevir Politeknik Ünüstünün, Azərbaycan Müəllimlər Ünüstünün Mingəçevir filialının pedagoji kollektivi ilə, müəllim heyətləri ilə müştərək qarşılıq surətdə dərsləri dinləyir və yeni təlim metodlarının və üsulların tətbiq olunmasında necə deyirlər, onlardan dəyərli təkliflər alırıq. Və bütün bunlar hamısı da sözsüz ki, təhsilin keyfiyyətlərinin yüksəldilməsinə xidmət edir. Liseyimizdə ibtidai siniflərdən tutmuş 11-ci siniflərə qədər bütün siniflərdə test yoxlamaları aparılır. Bu isə monitoringi, yəni qiymətləndirməni daha doğrusu düzgün aparmaq üçündür. Yuxarı siniflərdə də mütəmadi olaraq hər yarım ilin sonunda testlər aparılır və bunun analizi geniş şəkildə pedagoji kollektivdə geniş şəkildə müzakirə olunur. Bundan başqa liseyimizdə şagird elmi cəmiyyəti də fəaliyyət göstərir. Şagirdlərimiz elmi işlərə marağı daha yüksəkdir. Onlar müxtəlif sahələrdə, həm humanitar, həm texniki sahələrdə elmi araşdırmalar aparırlar. Bizim də məqsədimiz onları tədqiqatçılıq işinə alışdırmaqdır. Və şagirdlərimizin bax bu bütün işləri bir yerdə yığılıb ilin axırında, yəni dərs ilinin sonunda, aprel ayında onların bütün işlərinin müzakirəsi keçiriləcək və bu işlərdən ibarət bir toplu hazırlamaq fikrimiz vardır. Olimpiyadada nailiyyətlərimiz var. Şagirdlərimiz bu şəhər olimpiyadasında, zona turunda çox gözəl iştirak etmişlər və onlardan 3 nəfəri, 9-cu sinif şagirdi Məlik Fuad, 10-cu sinif şagirdi Aslanov Rüstəm və 11-ci sinif şagirdi Ülvi Dadaşzadə, onlar Respublika olimpiyadasına vəsiqə almışlar. Ümididir ki, onlar bizim ümidlərimizi doğrulacaqlar. Necə ki, keçən il bizim olimpiyada qalibimiz olmuş Nəsirov Fərid, çox uğurla imtihan verilmiş və prezident təqaüdünə layiq görülmüşdür. Təhsil çox tərəfli, çox məqsədli bir sahədir. Elmi əsaslar üzərində qurulan bir sahədir, bir mürəkkəb prosesdir. Və bu mürəkkəb prosesində öz qanuna uyğunluqları var. Bu qanuna uyğunluqları da məqsəd yönlü həyata keçirmək lazımdır. Və bunu həyata keçirmək üçün də bizə milli kurikulum gəldi təhsilə. Və liseyimizdə bu sahədə çox böyük işlər aparmışıq. Artıq 3 ildir ki, bu fən kurikulumları Azərbaycan məktəblərində tətbiq olunur. Və bununla bağlı biz ənənəvi olaraq dərs ilini valideynlərin maariflənməsindən başlayırıq. Onlarla dərslər keçirik. Sonra müəllimlərimizi ixtisas artırma kurslarına göndəririk, treyninglərə göndəririk. Çünki bu yeni bir anlayışdır. Bunu mənimsəmək üçün müəllim gərək bu işi daha yaxşı mükəmməl bilsin ki, bu fən kurikulumlarını da tətbiq edə bilsin. Bugün Azərbaycanın bütün bölgələrində 1-ci, 3-cü sinifdə kurikulum islahatı tətbiq olunur. Və bu kurikulumun geniş formatda tətbiq olunması və burada işimizin yüksək səviyyədə qorulması üçün biz bir sıra işlər aparmış, valideynlər, müəllimlər, şagirdlər arasında maarifləndirmə işlərimizi gücləndirmiş, onlarla yeni təlim metod və üsulların əldə olunmasında, tətbiq olunmasında geniş seminarlar, dəyərli masalalar keçirmiş və qabaçıq təcrübənin yayılması üçün bir sıra vasitələrdən istifadə etmişdir.
Mən burada vasitələr deyən zaman, eyni zamanda qeyd etmək istəyirəm ki, bugün liseyimizin özün müstəqil mətbu orqanı, ünsiyyət qəzeti fəaliyyət göstərir. Biz bir sıra pilot layihələrin tətbiq olunmasında, həyata keçirilməsində məhz ünsiyyət qəzetinin vasitəsindən maarifləndirmə metod və üsullarından istifadə etmək nöqtəyi nəzərindən geniş istifadə edirik. Bugün liseyimizdə eyni zamanda radio qovşağı fəaliyyət göstərir. Və bütün bunlar, bu məsələlər eyni zamanda şagirdlərimiz arasında tərbiyə prosesinin yüksəlməsində yaxından köməkli edir. Diqqət, diqqət! Danışır liseyi radio qovşağı. Bu gün fevralın 8-i... 2011-ci çərşənbə axşamıdır. Əziz dinləyicilər, sizin maraq dünyanız rubrikası efirdədir. Zürafə, 1 saatda 50 kilometr... Son illərin təcrübəsi belə bir qanun uyğunluq yaradır. Maddi texniki bazası və mənəvi psixoloji mühiti münasib olan məktəblərdə tərbiyə işi çətinləşir. Lakin əksinə, əlverişli şərait olan məktəblərdə tərbiyə işi daha rahat, daha düzgün qurulur. Bugün ixtiyarımıza belə möhtəşəm, texniki təchizata malik olan gözəl bir təhsil ocağı verilib və belə bir binada təbii ki, gözəl dərs keçmək və tərbiyəli vətəndaş, şəxsiyyət ümumi vətəndaş yetişdirmək bizim müəllimlərin üzərinə böyük bir məsuliyyət hissi qoyur. Bu baxımdan liseyimizdə işimizi biz müxtəlif səpkili qururuq. Belə ki, mən ilk öncə qeyd etmək istəyirəm, liseyimiz addım-addım layihəsindən başlayaraq bugünədək 11 pilot layihənin iştirakçısı olub. Bu layihələrin bəziləri respublika miqyaslı, bəziləri şəhər miqyaslıdır. Və bu layihələrdən ən sonuncu qoşulduğumuz layihə isə Məktəb Uşağın Dostudur layihəsidir. Nəyə görə mən bunları vurğuluyorum? Çünki elə adından məlumdur ki, biz bugün qarşımıza məktəbi uşağa dost etmək vəzifəsini məqsəd qoymuşuq. Bundan ötürü ən birinci nizam-intizam, güclü nizam-intizam yaratmaq lazımdır. Bu baxımdan da tez-tez tərbiyə işinin monitoringini keçiririk siniflərdə. Bu testlər yolu ilə olur, müxtəlif müsahibələr yolu ilə olur. Sonra müəllimlərin reyting cədvəlini biz tərtib etmişik. Bu cədvələ uyğun olaraq müəllimin hər tərəfli işi əhatə olunur cədvələ əsasən. Yəni, yalnız müəllim dərs verən deyil, eyni zamanda həm ictimai işlə, həm tərbiyə, şagirdin tərbiyəsilə məşğul olan bir şəxs kimi sinifə daxil olmalıdır. Sabah Başhakim, İngilizce Şahin, Ruslan Murat Vatı'nda Tehik Humanitar Liseyin, Ruslan Komandası, Cesurlar Hervit, Mayaş'ta hazırdır. Komandan, kaptanı, Şah Murat'ı. Sağ Cesurlar. Sağ. Mən liseydə yaradılmış öz fəaliyyət kollektivini, xor kollektivini və dram dərnəyini mən xüsusilə qeyd etmək istəyirəm. Və eyni zamanda böyük pedagog Uşinskinin belə bir fikri var. O deyirdi ki, hörümçək
nazik tellər üzərində sürətlə gedərək yıxılmamasının səbəbi o nazik tellərdən bir caynağı ilə deyil, bir neçə caynağı ilə yapışır. Biri qopan zaman o birisi onu qopmağa qoymur. Təhsil sistemi də belədir. Biz yalnız məktəbin pedagoji kollektivinin gücü ilə qarşıya qoyulan məqsədin yüksək səviyyədə həyata keçirilməsinə nail olmaqda çətinlik çəkə bilərdik. Bu işdə sözsüz ki, valideynlərimizin bizə yaxından iştirakı var. Yaxından bizim tədris prosesində, ondan sonra məktəbin təlim-tərbiyə işlərində, məktəbin kütləvi tədbirlərində onlar yaxından iştirak edirlər. Mingəçevir şəhərində yerləşən Texniki Humanitar Liseyi 2002-ci ildə Valideyn-Müəllim Assosiasiyası yaradılmışdır. 3 il bundan əvvəl isə həmin assosiasiyanın yeni idarə etmə heyəti seçilmişdir. Və qətiyyətlə deyə bilərəm ki, assosiasiyanın işi heç də formal xarakter daşımır. Belə ki, müxtəlif təyinatlarla yaradılmış işçi komissiyalarımız mövcuddur ki, bunlar da liseyin istər təhsil prosesində, istər ictimai həyatında, istərsə də mədəni kütləvi tədbirlərində fəal iştirak etməklə yanaşı, eyni zamanda nəzarət missiyasını da həyata keçirdirlər. Komissiyaların iclası təşkil edilir. Hər bir komissiyanın rəhbəri gördüyü işlər haqqında məlumat verir. Onların məlumatları dinlədikdən sonra qiymətləndirilir. Bundan sonra növbəti gələcəkdə görüləcək işlər haqqında müzakirələr aparılıb, qərarlar qəbul edilir. Çox sevindirici haldır ki, assosiasiyanın işində yalnız idarə heyətinin üzvləri deyil, bütün valideynlərimiz də çox böyük məmuniyyətlə qoşulurlar, bizimlə birgə bütün layihələrin həyata keçməsində fəal iştirak edirlər. Bugün Mingəçevir Şəhər Texniki Humanitar Liseyində bizim gözəl akt zalımız vardı ki, bu akt zalında müasir üslubda tərtib olunaraq bu geniş formatda tədbirlərimizin keçirilməsində bizlərə yaxından köməklik göstərir. Dərslərimizin əsas leitmotivi budur. Bir Çin hikməti var. Mən onu misal çəkmək istəyirəm. Orada deyilir ki, mənə de, yaddan çıxarım. Mənə göstər, yadda saxlar. Məni sövq et, öyrən. Bax, bu sözlər bizim dərslərin leitmotividir. Demək olar ki, əksər müəllimlərimiz öz dərslərində şagirdləri ancaq nəzəri biliklər vermir. Onlar bizim uşaqları öyrənməyi öyrədirlər. Və bu saat təhsil Avropa standartlarına çatmalıdır. Özdə Avropa məktəblərində də fəal təlim metodları tətbiq olunur və bu metodlar bizim əksər müəllimlərimizin dərsində bu metodların tətbiqini müşahidə edə bilərsiniz. Mən deyə bilmərəm ki, bütün müəllimlərimiz işləyir. İllərlə ənənəvi üsullarla işləyən müəllimlərin bu metodu keçməyi çox çətindir. Çox, çox zəhmətli bir işdir. Ancaq əksər müəllimlərimiz bu metodları dəstəkləyir və öz dərslərini bu üsullarla qururlar. Thank you.
Məktəbdə psixoloji xidmətin əsas vəzifələrindən biri şagirdlərin psixoloji sağlamlığını təmin etməkdən ibarətdir. Bu məqsədin həyata keçirilməsi üçün biz valideynlərlə, şagirdlərlə, müəllimlərlə müəyyən testlər apardıq, söhbətlər edirik və bu söhbətlərin, testlərin nəticəsində biz onlar haqqında müəyyən məlumatlar əldə edirik. Və hər hansı əgər bir problem yaranarsa, biz bu problemləri psixokorreksiya diaqnostik və psixoproflaktik metodlar vasitəsilə aradan qaldırırıq. Məktəbimizin ən mühüm sahələrindən biri də inklüziv təhsil sahəsidir ki, layihəsidir ki, bu layihəyə məktəbimiz 2004-2005-ci ildən qoşulubdur. Bu layihə, inklüziv təhsil özü nə deməkdir? İnklüziv təhsil yəni xüsusi qəzə ehtiyacı olan uşaqların sağlam uşaqlarla birgə cəmiyyətə inteqrasiyası deməkdir. Yəni, artıq o uşaqlar özlərini cəmiyyətdən kənar hiss eləmirlər və bu bizim, deməli, mən bir psixoloq kimi mənim ən başlıca vəzifələrimdən, işimdən biridir ki, biz bununla hər gün, deməli, tamadi məşğul oluruq. Və bu şagirdlərlə, ümumiyyətlə, müəllimlərlə, şagirdlərlə və valideynlərlə keçirdiyimiz testləri yeri gəlmişkən bir də deyim ki, bizim məktəbdə hər bir şagirdin və müəllimin portfoliyası, fərdi portfoliyası var ki, bu testlər, ümumiyyətlə, bu şagirdlər haqqında keçirilən bütün söhbətlərin, testlərin nəticəsi hamısı bu portfoliyalara yığılır. Tək şagirdlərlə və valideynlərlə deyil, həmçinin müəllimlərlə də deməli, müəyyən söhbətlər edirik, müəyyən testlər keçirdirik və mən də bir psixoloq kimi liseyimizin gələcəyi üçün çalışacağım, əlimdən gələni edim. Biz planlaşdırmışıq bu 7 rayondan eyni zamanda Mingəçevir məktəblərinin riyaziyyat müəllimlərini, riyaziyyat fənninin aktual problemləri, fənninin tədrisinin aktual problemləri və yeni təlim texnologiyalarının riyaziyyat dərslərinə tətbiqi mövzusunda konfransı, elmi praktik konfransı məhz texniki humanitar liseydə keçirməyi planlaşdırmışıq. Biz qarşıda hələ tədris ilinin başa vurulması üçün bir neçə ay vaxt qalır. Və bu vaxt ərzində biz tədris ilini daha böyük uğurlarla həyata keçirməyə çalışırıq. Qeyd edim ki, 2009-cu ildə ilin ən yaxşı ümumi təhsil məktəbi müsabiqəsində kollektivimiz Cənab Prezidentin sərəncamı ilə ən yaxşı ümumi təhsil məktəbi müsabiqəsinin qalibi olmuşdur. Keçən tədris ilində isə 2010-cu ildə liseyimizin müəllimi Məmmətli Mahiyyə Vəli qızı ilin ən yaxşı müəllim müsabiqəsində qalib olmuşdur. Və bu tür tədris ilində bu müsabiqədə liseyimizin iki müəllimi İsmailova Sevda Cəmal qızı və Əfəndiyeva Elnarə Nazim qızı təmsil edirlər. Və elə fikirləşirəm ki, onlar da bundan əvvəlki sələflərinin xidmətlərini yüksək səviyyədə qiymətləndirəcək və böyük nailiyyətlə kollektivimizi sevindirərək şəhərimizə uğurlar gətirəcəkdir. Bundan başqa Respublika Olimpiyadasında liseyimizin iki şagirdi iştirak edir və elə fikirləşirəm ki, bu tədrisinin sonunda onların da iştirakı yüksək səviyyədə həyata keçirilərək kollektivimizə böyük uğurlar qazandıracaqdır. Bir sözlə, qarşıda hələ görüləsi işlər çoxdur. Gördüyümüz işlərdən qat-qat çoxdur. Və bir daha təkrar edirəm ki, çalışacaq ki,
ölkə rəhbərliyinin, Heydər Əliyev fondunun, şəhər rəhbərliyinin, Mingəçevir pedagoji ictimaiyyətinin kollektivimizə göstərdiyi diqqət və qayğıya uyğun olaraq yüksək səviyyədə işlərimizi təşkil edək və onları sevindirək.